Gəncədə Nardaran hadisələrinə dəstək verən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən AP-ya verilən məlumata görə, Noyabrın 26-sında Gəncə şəhər sakini Sabir Əliyev Nardaran qəsəbəsində baş vermiş hadisə ilə əlaqədar şəhərin Təbriz və Məmmədov küçələrinin kəsişməsində Müslüman Birliyi adlı hərəkətə dəstək məqsədi ilə çağırışlar etdiyi üçün Gəncə Nizami rayon polis idarəsi əməkdaşları tərəfindən tutulub. Daxili İşlər Nazirliyinin yaydığı digər məlumata görə, Gəncə şəhər sakini Ruzi İsmayilov Nardaran hadisə sələrlə ilə əlaqədar müsəlman birliyi adlı hərəkatın üzvlərinə dəstək məqsədi ilə Şah Abbas məscidinin qarşısına gəlib. Bununla əlaqədar Ruzi İsmailov evin qarşısında tutularkən üzərində olan qumbarayla Gəncə şəhər baş dövlət polis idarəsinin əməkdaşı polis mayoru Oktay Orucovun baş nahiyəsindən xəsarət yetirərək qumbaranı partlatmağa cəhd göstərib. Ruzi İsmailov tutulub və ondan 1 ədəd F1, 1 ədəd RGD5 qumbaraları və 14 qram heroin götürülüb.